Müğənni Xuraman Şuşalı məhərrəmlik ayında toy edən və toya gedənləri tənqid edib. Unikalor xəbər verir ki, bu haqda Axşamaza açıqlamasında danışan sənətçi ona da bir neçə təklifin gəldiyini, amma qəbul etmədiyini söyləyib. Xuraman bu ayda toy edənləri qınayıb. Mənə də təklif gəldi, hətta dekor qurmaqdan belə imtina etdim. İki dəfə məhərrəmlik ayında iş görmüşəm, uğursuz olub. Maşın aldım, 20 gün sürdüm. Bir dəfə də bu ayda ev titirdim. O da yarımçıq qaldı. Ağır aydır, şənlənmək olmaz deyə bildirib. Kiməsə qarğış etmirəm, qınamıram. Hamı günah edə bilər, insan zamanla səhvini anlayır. Bu ay toy edənləri, toya gedənləri Allah hidayət etsin, səhv edirlər. Bəlkə də sabah anlayırlar, yollarından dönərlər. Allahın hər gününü hörmətlə yanaşmalıyıq. Bu ayın ağırlığını başa düşməlidirlər. Bu ayda İslam dinini qorumaq üçün candan keçənlər həlak olub. Bu zülmü necə qəbul etməmək olar? Necə bu ayı toy bayramla keçirə bilirsiniz? Toy qaçır, bir ay dözmürsünüz. Bir aydan sonra edin, nə itirəcəksiniz ki? Müsəlmansansa bu ayda toy etməməlisən. Bu faciədir, bunu qəbul etməmək olmaz. Bəziləri bunu cahillik kimi qiymətləndirir. Deyirlər, kimsə özünə zəncir vurdu, bədənini kəsdi. Bunun tərəfdarı deyiləm, ondansa gedib qan versinlər. Amma bu cahillik yox, dinə olan sevgidir. Cahillik sizin gedib gözmuncuğu taxmağınız, bir daşın sizi qorumasına inanmağınızdır. Allah dualar göndərib ki, bunu oxu, gözdən nəzərdən qorun. Bu cür halları cahillik hesab edin. Məhərrəmlik ayında yas saxlayanları yox deyə o bildirir.